Xaçmaz polisi isə Qabaqçıdan əlbir olaraq rayon ərazisində fərdi yaşayış evlərindən, kafe və restoranlardan silsilə uğurluqlar edərək zərər çəkənlərə xeyli miqdarda maddi ziyan vuran 6 nəfərdən ibarət oğru dəstəni ifşa edib. Dəstə üzvlərinin Xaçmaz rayon sakinləri Mirbaba Ağayev, Zöhrab Şıxıyev, Zahar Mustafayev, Tərxan Məmmədov, Əmrah Zülfüqarov və əvvəllər məhkum olunmuş Allahverdi Sadıxov olduğu müəyyən edilib. Dindirilmə zamanı həmin şəxslər əməllərini etiraf ediblər. Araşdırmalarla məlum olub ki, dəstə üzvləri ondan çox evə, eləcə də gecə vaxtı bağlı olan kafe və restoranlara girərək oradan pul, xalçalar, televizorlar, paltar yuyan, təsərrüfat malları, məişət avadanlıqları oğurlayıblar. Qənimətlərini Əmrah Zülfüqarova məxsus maşınla daşıyıb, əşyaların bir qismini dəyərindən ucuz qiymətə satıblar, pulunu isə aralarında bölüblər. Oğurluq əşyalarının xeyli hissəsi maddi sübut kimi götürülərək istintaqa təqdim olunub, faktlarla bağlı açılan cinayət işi üzrə araşdırmalar davam etdirilir. Xaçmaz rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində rayon ərazisində silsilə oğurluqlar etmiş 6 nəfərdən ibarət qrup saxlanılmışdır. Onlar tərəfindən oğurlanmış ev məişət əşyalarının xeyli hissəsi maddi sübut qismində götürülmüşdür. Həmin şəxslərin digər cinayətlər törədib törətməməsi istintaq tərəfindən müəyyənləşdirilir.